Radyosu. Eine azerbaycanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firgesi. Danışır Azerbaycan Demokrat Firgesi. Bir seda, sedai firqeyi demokrat Azerbaycan است. Ben diyeyim yurdumuza kez bakanlar yok olsun. Böhtan deyip adımıza şer yapanlar yok olsun. Halkımızın icitliği düşsün dilden dillere. Emelleri yadigar tek dalsın ilden illere. Ben diyeyim Azerbaycan kahramanlar yurdudur. Şücaatli tatlarkanlar, ağırkanlar yurdudur. Döş kadar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında talise yerlerini ve halk düşmenlerinin yerlerini kentlilerin arasında taksim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedik. İndi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. İndi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp ayağa kalkmış, teken yemiştir. Mürteciler bu hareketten gazeplenir ve o azadlığı boğmak istiyorlar. İran'da büyük mübarize başlanmıştır. Azerbaycan kentlisi bu mübarizenin pişahengi olup kabağda gideni olacaktır. Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarizesi. Bir çoban kızını gördüm çeşme başında. Uşaklar var üstünde.
Əziz və dəyərli dinləyicilər, hörmətli eşidənlərimiz. Sizi Azərbaycan Demokrat Firqəsinin internet radiosunun növbəti 150-ci verilişi ilə 2015-ci ilin fevral ayının 20-sində internet radiosunun www.radioflora.de ünvanında ürəkdən salamlayır və sizə bu verilişləri təqdim edirik. Azərbaycan Demokrat Firqəsi. Əziz dinləyicilər, Azərbaycan xalqının mübariz oğlu, inqilabçı şair, 21 Azər nişanlı, ölkəmizin siyasi, mədəni xadimlərindən olan Müzəffər Dirəfşi 1393-cü ilin Bəhmən ayının 16-sında öz dünyasını dəyişib əbədiyyətə qovuşmuşdur. Verilişimizin bu bölməsini onun ölməz xatirəsinə həsr edib ruhu şad olsun deyirik. Həftənin müsahibəsi. Fars dilli xalq radiosu olan Radio Neda, İran fəhlələrinin Azad Sindikatının rəyasət heyətinin üzvü Şahbur Ehsaniradi ilə Səfa Boru Düzəltmə Zavodunda işləyən fəhlələrin ağır vəziyyəti haqqında bir müsahibə aparmışdır. Biz də bu müsahibəni verilişimizin bu bölməsində sizin diqqətinizə çatdırırıq. Proqramımızın sonunda Mavi İşıq verilişində ölməz şairimiz Müzəffər Dirəfşinin Azərbaycan şeiri efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. Ey müqəddəs məskənim, ey şanlı Azərbaycan, biz səninlə fəxr qıldıq yer üzündə hər zaman. Qoy var olsun ey vətən, əslan sifət oğlanların, öpsün alnından ana, onlar sənin, sən onların. Müzəffər Dirəfşi. Çeşmə başında haman qoşaqallar var üzündə bəsmə qaşında vay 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 qoşaqallar var üzündə bəsmə qaşında haman با سلام های گرم و آتشین خدمت تک تک شما عزیزان شنوندگان با وفای فیرگر رادیوسو که در تاریخ 20 فوریه سال 2015 در سراسر جهان صدای ما را صدای کارگران، دهقانان، زحمتکشان، دموکرات‌ها، روشنفکران، آزادی‌خواهان و انقلابیون آذربایجان را می‌شنوید. با بهترین آرزوهای قلبی برای تک تک شما عزیزان در کار و زندگی و پیکار و مبارزه و پس از پیکار و مبارزه به دست آوردن و حفظ و نگهداری از آزادی، دموکراسی، عدالت اجتماعی، برابر حقوقی زنان با مردان و حق تعیین سرنوشت به دست خود تا سرحد جدایی و یا زندگی داوطلبانه مشترک با هم و در کنار هم 150مین برنامه فیرگر رادیو سورا تقدیم حضور شما عزیزان میکنیم. شنوندگان عزیز در ابتدای برنامه تصحیح یک اشتباهی را که انجام گرفته است را به عرض شما میرسانیم. در 148مین برنامه فیرگر رادیوسو در رابطه با انقلاب شکست خورده بهمن 57 ملت‌های ساکن کشور کثیرالمللی ایران به جای 37 سال 67 سال اعلام شده است که بدین وسیله با عرض پوزش این اشتباه را تصحیح می‌کنیم. چشم باشم دای آمان
و اینک برنامه امروز. در برنامه امروز در ابتدا در بخش آذربایجان دموکرات فرقه، فرقه دموکرات آذربایجان صحبتی خواهیم داشت در مورد فرزند مبارز، فداکار و دانشمند خلق آذربایجان زنده یاد مظفر درفشی. در بخش دوم در قسمت هفتنه مصاحبه، مصاحبه هفته، گفتگوی رادیوی مردمی فارس زبان اپوزیسیون رادیو ندا با آقای شاپور احسانیراد عضو هیئت مدیره سندیکای آزاد کارگران ایران را با هم خواهیم شنید و پایان بخش برنامه امروز برنامه ماویش نور آبی خواهد بود که در این برنامه قطعه شعری از زنده یاد مظفر درفشی را تقدیم حضور شما عزیزان خواهیم کرد. با ما باشید و به برنامه فیرگر رادیو سو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان گوش فرا دهید. زبان علامت ملته، اگر ملت زبان ندارد اون ملت نیست. ما ترک زبانیم، آذربایجانی، آذری، ترکی، بیزیم تیلیمیز دلدیر. ولی به ما میگن ترک، ما ترک نیستیم، ما آذربایجانی هستیم. ترک زبان، ترکمنها هم ترک زبان هم، ازبکا هم ترک زبان هم، قزاقها، قرقزها، تفرها، تماما اینها ترک زبان هم. ما هم ترک زبان، ولی ترکی آذری، ترکیه عثمانی هست، ترکی عثمانی، عثمانی ترکی. Bir milletin dili onun milli varlığının esas mehveridir. Eləcə də biz Azərbaycan türklərində ana dilimiz olan Azərbaycan türkçəsi milli varlığımızın əsasını təşkil edir. İllər boyu İran mərkəzi hakimiyyətlərinin tərəfindən məktəblərimizdə tədrisinə qadağa qoyulmasına baxmayaraq analarımızın laylayında, atababalarımızın deyimlərində və eləcə də dəyərli yazıçılarımız, şairlərimiz qiymətli əsərlərində bu zəngin dili qoruyub saxlamışdırlar. Amma təəssüflər ki, son zamanlarda bəzi milli faallarımız düşünərkədən və ya düşünmədən ədəbi baxımdan zəngin dilimizin məzmununu, qramatik cəhətdən səviyyəsini aşağı salırlar. Belə ki, bəziləri danışıqlarında, yazılarında zəngin Azərbaycan türkçəsini Anadolu türkçəsi ilə səhv salıb qarışdırırlar. Zəban hər milləti məhvər əsasi həsti an millət əst. برای ما ملت ترک آذربایجان نیز زبان مادریمان زبان ترکی آذربایجانی محور اساسی هستی ما را تشکیل می‌دهد. بدون در نظر گرفتن ممنوعیت زبان مادریمان در طول سالها در مدارس، مادران ما در لالایی‌های خود
پدران و پدر بزرگان ما در گفته ها و نصیحت های خود، نویسندگان و هنرمندان و روشنفکران ما در آثار ادبی، هنری، فرهنگی خود زبان ما را حفظ کرده و از آن نگهداری کرده اند. اما متاسفانه در زمانهای اخیر تعدادی از فعالان ملی آذربایجان آگاهانه و یا ناآگاهانه، خواسته و یا ناخواسته، از دید ادبی ارزش و قرب و منزلت زبان ترکی آذربایجانی را از لحاظ گراماتیک پایین آورده، تا آنجا که تعدادی از این فعالان زبان غنی ترکی آذربایجانی را با زبان ترکی آنادولو اشتباه می اندازند. Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. آذربایجان دموکرات فرقه. فرقه دموکرات آذربایجان. Əzəldən belədir, çünki kainat cahan daimidir, ömür amanat. Əldən ələ keçir vəfasız həyat. Biz gəldi gedərik, sən yaşa dünya. Səməd Vurğun. Hörmətli dinləyicilər, ölkəmizin unudulmaz ictimai ədəbi siması və bir Azər nişanlı Azərbaycan oğlu Şairlər Məclisinin son yadigarı, Azərbaycanın tanınmış mübariz şairi, Sabir Ədəbi Əncüməlinin sədri və İran Yazıçılar Ocağının dəyərli üzvü, Üstad Müzəffər Dərəfşi Min Bəşir qısa bir xəstəlikdən sonra 1393-cü ilin Bəhmən ayının 16-cı günü, cümə axşamı həyatına göz yummuş və əbədiyyətə qovuşmuşdur. Bu itki ədəbiyyatımızın və mədəniyyətimizin ağır itkisi kimidir. Azərbaycan Demokrat Firqəsinin radiosu tərəfindən Ustad Müzəffər Dərəfşinin ailəsinə, qohumlarına, Azərbaycan xalqına və İranda yaşayan digər millətlərin azadlıq yolunda mübarizə edən insanlara başsağlığı verib təsliyyət deyirik. Ustad Müzəffər Dərəfşinin şərəfli xatirəsinə əbədi eşq olsun.
Hörmətli dinləyicilər, indi isə sizin nəzərinizi Azərbaycanımızın ədəbi mədəni dərnəklərinin bəyannaməsinə Ustad Müzəffər Dərəfşinin vəfatı ilə əlaqədar olaraq cəlb edirik. Ölkəmizin unudulmaz ictimai ədəbi siması Müzəffər Dərəfşi Şairlər Məclisinin yeganə yadigarı cismən sıramızı tərk etsə də ədəbiyyat aləmində mübariz şeirimizin 10 sıralarında öz nişanı olan əsərləri ilə yaşamaqdadır. Azərbaycanın bütünlüklə İranın ötən 70 il boyunca elə bir mühüm hadisə olmayıb ki, Müzəffər Dərəfşinin orada izi və nişanı olmasın. Müzəffər Dərəfşi ömür boyu ölkəmizin saadəti, İran daxilində yaşayan xalqların xoşbəxtliyi, qardaşlığı və birliyi uğrunda çalışmışdır. Dünyada sülh və azadlıq və ictimai idalət uğrunda gedən mübarizəni ürəkdən alqışlamış və bu yolda öz qələmini bir anda yerə qoymamışdır. Ölkəmizin ədəbiyyatı və evladlarının tərbiyələnməsi uğrunda bir şair, jurnalist, müəllim kimi var qüvvəsi ilə əmək sərf etmişdir. Müzəffər Dərəfşi gəncliyində Şairlər Məclisinin istidadlı üzvü, Müəllimlər Danışsarasının muavini və s. vəzifəsində çalışmışdır. 1330-cu illərdə İngiliz istimarı əleyhinə qurtuluş uğrunda gedən mübarizənin sıralarında bir ictimai və ədəbi fəal kimi böyük həvəs və iradə ilə çalışmışdır. Tehranda nəşr olunan nəşriyələrin yaranmasında Ustad Behzad Behzadi ilə birlikdə Bəşir Ayəndə, Bəşəriyyət və Azərbaycan ruznamələrin daxili müdürü kimi işləmiş və Azərbaycan əncümənin yaranmasında misilsiz xidmətləri olmuşdur. Bu mübarizədə Amerika, İngiliz və dərbar tərəfindən tərtib edilmiş kudeta əsərində devrilən Dr. Müsəddiqin milli hökumətindən sonra sürgünlərə, zindallara məruz qalan Müzəffər Dərəfşi Mim Dönməz mübarizə əzmini itirmədən öz armanı və inamına sadıq qalmışdır. Bəhmən inqilabından sonra Ustad Müzəffər Dərəfşi fəaliyyətini daha da artırmış, Azərbaycan əncüməni yenidən qurulandan sonra onun müdürə heyətində çalışmış və Əncümən adlı dərnəyinin baş yazarı və müdürü kimi ədəbiyyatımızın çiçəklənməsi uğrunda dəyərli addımlar atmışdır. Ustad Müzəffər Dərəfşi eləcə də 1370-ci illərin əvvəlindən fəaliyyətə başlayan Sabir Ədəbi Əncüməninin sədri və habelə başqa ədəbi əncümənlərin o cümlədən Sahil Ədəbi Mədəni Dərnəyinin və Azərbaycan Ədəbiyyatı Ocağının ağsaqqalları sırasında böyük hörmətlə malik şəxsiyyətlərdən və İran Yazıçılarının Ocağının etibarlı üzvlərindən olmuşdur. Ustad eyni halda mətbuatı fəaliyyətindən də əl götürməmişdir. Sabir Əncüməninin daxili dərgisinin məsul müdürü və baş yazarı və eləcə də Azəri Məcəlləsinin təhriyə heyətinin üzvü kimi çalışmışdır. Mübarizə etibarilə Azərbaycanın adlim ailələrindən olan
Müzaffer müəllimin ölməz xatirəsi, bir dəyərli vətəndaş, mübariz şair, mətin ictimai şəxsiyyət, ötkən bir ağsaqqal kimi onun yolunu davam etdirən şagirdləri və qələmdaşlarının ürəyində yaşayacaqdır. Ustad Müzaffer Dərəfşinin ölməz və parlaq xatirəsinə əbədi eşq olsun. 1393-cü ilin Bəhmən ayın 18-i. Sabir Ədəbi Əncüməni, Sahir Ədəbi Mədəni Dərnəyi, Azərbaycan Ədəbiyyat Ocağı, Azəri Dərgisi, Işıq Azərbaycan Ədəbiyyat və İncəsənət Saytı, Qudafərin Ədəbi Əncüməni, Dədə Qurbanı Ədəbi Əncüməni, Araz Ədəbi Əncüməni, Qaradağ Ədəbi Əncüməni, Çiçəklər Quruluşu, Mavi Çiçəklər Dərnəyi, Azərbaycan Mədəni Dərnəklər Birliyi, Kərəcdə Yaşayan Azərbaycanlılar Dərnəyi, Əndişən O Fərzanə İntişaratı. Ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Səməd Vurğun. Bugün nağıl danır, dünənimə qaytar mən. Ələnməmiş, yünməmiş, öz mənimə qaytar. Mamırına dolu yatam, bir dağ döşü, bir daş otaq, nə əl dəyən, nə zəng atan ünvanıma qaytar. Nədir itən, nədir qalan, beşonsuz dünümüd qalam, baş aparsam, başsız qallam, yüyənimə qaytar məni. Aramızda tufan yaşar, sahillərdən pünhan yaşar, yaşamağa güman yaşar, gümanıma qaytar məni. Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan است. Həftənin müsahibəsi. Müsahibəyə həftə. Thank you.
اعتصابی هزار کارگر لوله نبرد صفا با اخراج 2 تن از مهندسین کارخانه از سوی کارفرما وارد مرحله تازه شده است. در همین رابطه گفتگوی دارم با آقای شاپور احسانی راد، نماینده اخراجی کارگران پروفیل ساوی و عضو هیئت مدیره اتحادیه آزاد کارگران ایران. من اونو دان اودوزم نازم شفق سانردم kime inanma sanda bir ola inanırdım kime inanma sanda bir ola inanırdım ah kabahatim büyüktü. Men salam ve durud egerim daram be şoma aye ihsan iran. من اصلا درود به شما و تمام شنوندگانی که صدای ما را میشنوند به همه درود سلام میفرستم. زنده باشید آقای احسان ایراد. در ابتدا بفرمایید از آخرین خبرها، از آخرین وضعیت کارگران اعتصابی لوله نبرد صفا که متحدانه 9 روز اعتصاب خود رو هم پشت سر گذاشتند. حقیقتش اینه که بعد از اینکه روز دوشنبه 2 تا از مهندسین اخراج کردن که این مهندسین و مهندسین شریف زیادی از داخل کارخونه از اعتصاب کنندگان دفاع میکردن که میخواستن به نوعی کارگران بترسونن و 2 تا از مهندسینی که جلوی اعتصاب شکنها رو گرفته بودن اینا رو اخراج کردن و در حقیقت به کارگران گفتن که اگر شما سر کار بیایی ما این 2 تا مهندس رو برمیگردونیم، ولی کارگرا گفتن هم ما اعتصاب میکنیم و هم بایستی مهندسین به سر کار خودشون برگردن و غیر از اون 1 ماه حقوق رو طلب میکردن کارگرا و متاسفانه کارفرما زیر بار این 1 ماه نمیرفت و مرتب با تهدید اعاب و با مدیریت سالون ها با کارگرها صحبت میکردن که سعی کنن اعتصاب بشن، ولی تا کنون موفق به این کار نشدن و دیروز 21 بهمن که آخرین روزی بود که سر کار بودن چون 20 تعطیل بود، کارگرها تا آخرین لحظه متحدن وایسادن و گفتن تا 1 ماه حقوق ما رو به حساب نرسید ما سر کار بر نمیگردیم، ما خاطر زیادی نداریم، 4 ماه طلبکاریم، 1 ماه حقوق میخواییم و هیچ تصمیمی وجود نداره که 12 که کارفرما قول داده این 1 ماه حقوق ما رو بده. چرا؟ چون تا حالا 10 بار و 100 بار وعده داده و حتی نوشته از ایشون گرفتیم، ولی ایشون زیر قول خود دادن و ندادن و به همین علت ایستادگی کردن و این جریان موکول شده به شنبه و به این در شنبه چه چیزی در کار ایجاد خواهد کرد. Saçlarımın gül etri titreyen ovucumda intizar bakışları ağlar yollar ucunda titreyen bakışları ağlar yollar ucunda. Bale. آیه احسان ایراد، گویا کارفرما 191 تن از کارگران را هم تهدید کرده برای اخراج. واکنش کارگران چه بوده در قبال این تهدید به اخراج همکاران؟ بله، 1 روز جلوتر از این، یعنی 2 روز پیش هم به دلیل اینکه بخوان اعتصاب بشکنن اومدن گفتن تعدیل نیرو میکنیم و از هر قسمت 10 نفر باید نیرو اخراج بشه که شایعاتی که پیچیده شد که تو این لیستی اومده بود بیرون که 101 کارگر اخراج خواهند شد. کارگران به قدری متحد و محکم ایستادن که اگر میخواهیم اخراج بکنیم ما اصلا خودمون حاضر نیستیم اینجا کار بکنیم، اگر شما حق بیمه 16 ما پرداخت بکنید و حقوق ما و مزایای ما را بدید ما خودمون خواهیم رفت. چنان کارگر به حدی از سختی
و استیصال در اونجا و به قدری در این دو سال کشمکش داشته که حاضر نیست با این شرایط دیگه کار بکنه. و همین علت زیاد هم مثلا اخراج دیگه واهمه نداره. و همین علت در حقیقت دیروز و پریروز دیگه صحبتی سر اخراج و این تعدیل نیرو هم نیومد. آیه احسان ایراد، سازمان تأمین اجتماعی یک دایره داره به نام دایره اجراییات که در رابطه با بدهی کارفرمایان میتونه خودشون مستقیما اقدام بکنن. آیا کارگران به این امر واقف هستن؟ طلبی که سازمان تأمین اجتماعی از کارفرما داره ربطی به خود کارگران نداره که تا دفترچه های اونها را تمدید بکنه؟ دقیقا حدود 6-7 ماه پیش کارگران تجمعی داشتن جلوی تأمین اجتماعی و از تأمین اجتماعی خواستن به این تعهداتش عمل بکنه. نه، تأمین اجتماعی اینجا میگه که من دسترچه بیمه شما رو در حال حاضر تمدید میکنم و از مزایای اون استفاده میکنید، ولی به علت این که کارفرما اون بدهی داره از اون بخش از مزایایی که اگر اخراج بشید این حق بیمه پرداخت بشه و شما به بیمه بیکاری وصل بشید و از اون مزایا محروم هستید، ولی در تچران من به رو تمدید میکنم که از مزایای فعلی که به بیمارستان یا جایی رجوع بکنید عهده‌دار بشید. تا این حد من این کار رو میکنم، ولی به اون حدی که اگر اخراج بشید به بیمه کاری وصل بشید و از مزایای اون استفاده بکنید من این کار رو نمی کنم. ولی این تجمع در 6 ماه پیش صورت گرفته و تأمین اجتماعی این رو به بچه ها گفته و حتی بچه ها اون قانون رو هم که ضمانت جزایی تأمین اجتماعی رو به این عهده میگیره که اگر کارفرما حق حقوق کارگران نداده، کارگران مربوط نیست و باید تأمین اجتماعی خودش عهده در این مطلب بشه، اون رو هم گوشزد کردن. تأمین اجتماعی متاسفانه زیر بار این مطلب تا حالا به طور کامل نرفته. متاسفانه. آیه احسان ایراد، با توجه به این اقدام متحد و یک پارچه کارگران که هزار کارگر بارها و بارها دست به اعتصاب و اعتراض زدن، وضعیت تشکلیابی در بین کارگران در حال حاضر برای ایجاد تشکل کارگری، تشکل مستقل خودشون چگونه هست؟ Kabahatim büyüktür, aylar tünel aşamdır. حقیقتش اینه که در حال حاضر صحبت‌های زیادی این کارگران میشه و به اینجا رسیدن که حتما بتونن تشکل خودشون رو ایجاد کنن و روی پای خودشون بیستن. واقعا این رو بهتون بگم که تو این 10 ساله و تو این کشمکش هایی که بین کارگران و کارفرما در شرکت ها و کارخانجات مختلف از ایران خودرو و پارس خودرو و وگن‌سازی پاستا استانقاد و کارهای مختلفی که ایجاد شده، واقعا کارگر به اینجا رسیده که هیچ مدعی صورت نمیگیره و هیچ کس به فریادش نخواهد رسید. باید روی پای خودش بیسته و هیچ جا نمیتونه از هیچ جا کمکی بگیره و اینجاست که کارگرها حتما به این نتیجه رسیدن که تشکل خودشون بزنن، رادیوی خودشون داشته باشن، روزنامه خودشون داشته باشن، حتی بتونن در مقدار مقیاس وسیع اطلاع رسانی کنن و روی پای خودشون بیستن. واقعا به اینجا رسیدن و صحبتش هست بین کارگرها و بین کسانی که بخصوص در این اعتصابات و تجمعات و کشمکشی که به طور واقعی سر مزد و سر معیشتشون اتفاق افتاده، این رو به عینه رسیدن بهش و اون در مرحله بلوغ قرار داره که به هر حال در روزهای آینده، ماهای آینده احتمال زیاد هست که اینا حتی بتونن به صورت متحد با دیگر کارخونه ها و با دیگر شرکت ها هم بتونن مبادله بکنن و با هم دیگه بشینن و حتی تشکل سراسری بزنن. من تا در کارخونه ها ببیگه تا زمانی که در کارخونه ها این تشکل داده میشه برای اشکالاتی هست که این رو هم من
در حال حاضر با توجه به اتصابات و تجمعاتی که تو شرکت در حال انجامه، این رو به عینه داریم مشاهده میکنیم. بله آیه احسان ایراد، جا داره اینجا با توجه به اینکه امروز 22 بهمن هست و این گفتگو را با شما به عنوان یک فعال کارگری انجام میدهم، سال روز یک قیام شکوهمندی است علیه نظام ستمشاهی که باعث سرنگونی آن شد و کارگران در آن نقش برجسته‌ای داشتند. جا داره که از شما به عنوان یک فعال کارگری در این روز، از این روز، از یادآوری این قیام کارگران بپرسم و وضعیت فلاکت کنونی که کارگران در واقع در حال حاضر دچار آن هست. میکروفون در اختیار شما سایه احسان ایران. قباحتم به یک درگیم آیه لرد من آشم دنم حقیقتش اینه که من با امروز 22 بهمن برمیگردم به 36 سال پیش، 37 سال پیش، زمانی که 16-17 سال بودم، زمانی که پدرم کارگر بود و برادرم کارگر بود و در کارخونه کاغذسازی پارس هفت تپه اونجا کار میکردن. من یادم میاد اونجا که ما چه فقر و فلاکت و تنگدستی زندگی کردیم. با حقوقی که به اونا میدادن ما حتی آرزوی شیطان داشتیم. حقیقتش اینه که ما اون موقع حتی توانایی اینه نداشتیم که لباسی برای خودمون تهیه کنیم. کارگری که فامیل ما بود جایی کار میکرد و آشپز شرکت نفت بود لباس های دوم بچه خارجی رو میدرد، اونجا بخشی از اون لباس ها رو میداد که ما بدون لباس نباشیم، ما لخت نباشیم. اون کینه و دشمنی من از شاه و سرمایه‌داری پاک شدنی نیست. از اون زمانی که من نوجوان بودم و زندگی تحت تاثیر اون نظام و اون نظام ستمشاهی اون سرمایه‌داری بود. اون زمان یادم میاد نزدیک های 57 پدرم و برادرم در کارخانه کارسازی پارس 7 ماه اعتصاب کرده بودن، پلاکارتی زده بودن، کارخانه طراحی شکل هفت تپه اعتصاب کرده بودن، صنایع فولاد، شرکت نفت اعتصاب کرده بودن و در این انقلاب 57 نقش خیلی بزرگی کارگزار داشتن در اون زمان و با اعتصاب ممتد خودشون کمر شاه رو شکستن و انقلاب به پیروزی رسوندن. ولی من یادم نمیره اینجا بگم همون زمان که اعتصاب میکردن 7 ماه اعتصاب بودن، هر ماه سر ماه میرفتن و حقوق خودشون رو میگرفتن، ولی با اون حتی با اون حقوق نمیتونستیم زندگی بکنیم. امروز ما بعد از 36 سال حالا برمیگردم باز به خودم نگاه میکنم، باز هم حسرت یه شکنسی دارم، باز هم نگاه میکنم خودم باید لباس دست دوم دیگران رو بپوشم و اگر نبود کمک کسانی دیگه و دوستان دیگه، من حالا بسی در خیلی از فقر و تنگدستی بیشتری از اون که حالا هستم قرار میگرفتم. اگر اون زمان ما سندیکا نداشتیم، تشکل نداشتیم، حقوق دستمزد در زمان شما بارزه کردیم، 36 سال میگذره و حالا نگاه میکنم حالا برای مزدی که کار کردیم هم باید بزنگیم و اون مزدی که کار کردیم هم بهمون نمیدن. اینجا نگاه میکنم میبینم که نه تنها چند پله اومدیم جلو، بلکه چند پله عقب اومدیم. من اینجا میگم که حکومتداران و مسئولی کلاه خودشون رو بلندتر قرار بدن، بذار خجالت بکشن، بذار بدونن کارگری که 36 سال در زمان شاه چه مصیبت‌هایی دیده با چه فکر و تنگدستی های همراه بوده، امروز هم همون وضع به مراتب بدترش قرار داره که برای مزدش، برای دستمزدش باید مبارزه کنه. به اتفاقا وقتی مبارزه میکنه باید اخراج بشه، باید توی زندان رو به تن خودش بمونه و باید بچه‌هاش و خودش در تنگدستی و فقر باشه.
qoşula bilirəm. İndi işte o bərdən qara mən ziyadəbəri onunla var. Həm dər zəmanı rəcəl şah, ki bir şəddər dər təngəsi yox, fəqrə fələk bilin. Yabas nəvəşdim, xoraq nəvəşdim, həssəsizlik qəzayı sirə dəşdim. Emruz həm də çayınlarım, xod mən bu həmin məsələ rubrasım və bir şəddər bələtər və bələ dəsmazlımın, bələ tamamı məsələmi bələcəyim. اگر 36 سال پیش که یادم در انقلاب 57 زمانی که در نیساید احواز بودیم آقای رفسنجانی و آقای بازرگان اومدن و سخنرانی کردن که از کارگرای نفت خواستن شیر نفت باز کنن چون به دل در شهر سنا در فشار هستن ولی کارگران میگفتن تا زمان سقوط شاه ما شیر نفت بازیل کنیم. امروز ما میبینیم که کارگرا به چه وضعیتی دچار شدن ولی هیچ کس هیچ صدایی و فریادرسی ندارن و مجبورن برای حقوقای معوقی خودشون برای مزدی که نیروی کارشون که باید بفروشن حق ندارن راجع به اون مزد تصمیم بگیرن. و اینجاست که من میبینم واقعا سرمایه‌داری در هر حالتی زندگی من رو و کارگر رو تحت تاثیر خودش قرار میده و مجبور به مبارزم، مجبورم که تا اونجایی که میتونم، تا اونجایی که زنده هستم به وضعیت بهتر خودم، بچه‌ام، خانواده‌ام و هم طرفدارای خودم سعی کنم مبارزه کنم و این وضعیت رو تغییر بدم. قباحتم بیکتر آیلر دمن آخشم دمن kimi bir ay ay ilk anısındır nişan billur kimi bir ay ay ilk anısındır nişan. آیه احسان ایراد، درود بر شما که به عنوان یک کارگر آگاه، به عنوان یک فعال کارگری در واقع صدای آنها را چنین پژواک دادید. در واقع با این توضیح به پرسش دیگر من پاسخ دادید، ولی در این حال واضح‌تر و روشن‌تر بپرسم، باز به سال 57 برگردید اگر موقعیتی بود، آیا باز انقلاب می‌کردید؟ 100%. ببینید من سال 57 قبل از انقلاب برادرم در کارخانه کاغذسازی پارس در یک حادثه‌ای کشته شد و همونجا 3000 کارگر کاغذسازی پارس با خانواده‌شون چنان مجلس با شکوهی گرفتن برادر من که اتفاقا موجب وحشت سواک و نیروهای اون زمان شد. حقیقت همیشه کارگر با هم متحده، با هم هست، منتها این فشار و سرکوبه که واقعا کارگر نمیتونه به حق حقوقش برسه. ولی جا داره بگم که این چینه و عداوت من از رژیم شاه و از نظام سرمایه‌داری به هیچ وجه نه پوشیدنیه و نه تمام شدنی. و در حال حاضر هم وقتی میبینم که به 36 سال بعد از اون انقلاب شکومن که به شدت ما در اون نقش مهم و مؤثر و کارآمدی داشتیم، حالا بعد از 36 سال این وضعیت طبقه کارگر رو میبینم، وضعیت خودم رو میبینم، خانواده‌ام رو میبینم، واقعا نمیتونم به خودم اجازه بدم که بشینم و ناظر این همه فقر و فلاکت و زندان رفتن دوستان و کسانی که از کارگر حمایت میکنن نازمون باشم. ناچارم مبارزه کنم برای بهبود زندگی خودم و وضعیت معیشت خودم، خانوادم و همه کارگران که در حال حاضر سعی میکنن زندگیشون رو تغییر بدن. درود بر شما آیه احسان ایراد. من برای شما در این تلاش های ارزندتون آرزوی موفقیت و پیروزی دارم. بسیار سپاس از شما، سپاس گذارم. زنده و پایدار باشید آیه احسان ایراد. Saçlarımın gül ətri titrəyən ovucumda intizar baxışlarım ağlar yollar ucunda titrəyən baxışlarım ağlar yollar ucunda. Kabahatim büyüktür, ayılar dümen akşam dümen akşam.
isinmiş bu şəhər. Fədailər küçələrdə dəstə-dəstə, Qaradağın şux gəlini nazlı əhər, Sanki səhər damısıdır yarqa üstə. Ulduz kimi o sayışan səhəndə bax, Vəsvə çəkib maraqanın qaşlarına, Qürmiyənin gözlərində yanır çıraq, Azərbaycan keşik çəkir yer varına. Eşkinin odunda alınlara Gecədə gündüzdə səy anlara Gecədə gündüzdə səy Diqqətlə bağ, o vaxt əvər həmmərəndəsən Gündüz çalıb gecələrə öz rəngini Yolun düşsə o diyara gələndəsən Eşidərsən saadətin ahəngini Xoyda açıb yaşmalı gülür bizə Deyir, baxın, nə xan qalıb nə əmniyə Xar yerinə bələkşələr çıxıb bizə Qurtla qurban bahəm gəzir ülfət deyə Məni sən unutsan Səhərdan yerinə düşəndələk Könülləri salamladı el nəvməsi İlkin dəfə Koroğlunun nərəsi də Dalqalandı radyomuzun məğul səsi Qurban olur şux dilinə danış təbriyəz Deyilməmiş sözün çoxdur bilir hamı Dünya olsun şövkətinə tanış təbriyəz Alqışlasın səndəki o etişamı Çündü bilirəm bu qorxu təlaş Atarmı yoldaşı vəfalı yoldaş Çündü bilirəm bu qorxu təlaş Atarmı yoldaşı vəfalı yoldaş Bu ömür yollarında arsan da sən Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan است. Mavi işıq. Nur abi. Azərbaycan Müzəffər Dirəfşi Bozat səni sərt övlada bayaqlarım Bozat səni sərt övlada bayaqlarım Ey olan coşqun ürəklər qanı Azərbaycan Qəlblər dəryasının tufanı Azərbaycan Ey olan şeirlər məkanı Qəhrəmanlar məskəni Əsləyən qoyununda Səttərxanı Azərbaycan. Qurtarsayan, bozat məni bu davadan qurtarsayan, neyim, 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 Ey qılan nahaqqa qarşı qəhrilə daim qiyam, qaldıran zalimlara üsyanı Azərbaycan. Ey keçən haqqın yolunda baş və canından müdam, Zikr olan dillərdə daim şanı Azərbaycan. Qoy bana desinlər aynadayam nəbi Qoy bana desinlər aynadayam nəbi Ey rəşadət mənbəyi, azadəlik sərçeşməsi
İzzet-i şəni şərəf meydanı Azərbaycan. Dəftərində zəbd olan hər bir şəhidin qanı ilə qəzəbkarın qətlinin fərmanı Azərbaycan. Ağuşqadan görkür görsün dağı, ah çəkməkdən ərik ürəyimin yağı, ürəyimin yağı. İftixar ilə cəhanda iftixar ilə yaşa, ey böyük azadlığın qurbanı Azərbaycan. Ayaqda qandalaq silistuy ustağı, ayaqda qandalaq silistuy ustağı, neynim, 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 mənim bu günümdə gələsən nəbi, qazamat dalını dələsən nəbi, dələsən nəbi. Əziz dinləyicilər, bununla da Azərbaycan Demokrat Firqəsinin internet radiosunun bugünkü verilişi sona yetir. Sizə xoş günlər və xoş əhval-ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın, gələn həftə bu vaxt efirdə yenidən görüşənərək. Gözəllər işlə sənin şöhrətin düşüb bitilən. Nə hur qəy, nə pəridən belə məlahət olur. Xob şəhvəndən əziz, bənamı این هفته فیرگر رادیوسو، رادیوی اینترنتی فرقه دموکرات آزربایجان در اینجا به پایان میرسد. تا هفته آینده شاد و خوش و خرم باشید. بچاله یتمه یارسن نصیب محزونم bu xəstə könlə onda gözəl cavabə doğrayacaq babam. Mən aşıqam halına, üzdən qoşa xalına. Mən aşıqam halına, üzdən qoşa xalına. Lala bənəfşə itməz, yarın gül cəmalına. Lala bənəfşə itməz, yarın gül cəmalına. Dillərin yan qaraqı, eylə dərdimə çaraqı. Ay qaşı gözü qaraqı, gəl eylə dərdə çaraqı. Dillərin yan qaraqı.